Salam dostlar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Əziz tamaşaçılar, bayramınız mübarək olsun. 11 ayın sultanı Ramazan bayramı. Nə xoş ki, bugün bir il həqiqətən çox gözəl bayram oldu. Bu bayram digər bayramlardan seçildi. Ona görə seçildi ki, yox, bağışlarım, tərsinə qoya bilməzəm sazı. Sonra məni deyərlər ki, sazı tərsinə qoydu. Sazı hələ aşıq deyil. Elə deyərlər, çox hörmətli Seyfəddin doktor. Canlı yayıma görə mən sazı tərs qoya bilmərəm, əzizim. Bu bayram, öbürsü bayramlardan seçildi. Niyə? Çünki hər il arzu edirdik ki, dua edirdi, oruç tutanda, namaz qalanda dua edəndə deyirdi ki, ay Allah, Qarabağda keçirək, Qarabağda keçirək. Şükürlər olsun Allaha ki, bəli, biz Qarabağda artıq dünən bizim Ali Baş Komandarımız, Sovitsi Prezident Mehriban xanım, Allah sana sağlı versin olaraq, bütün Azərbaycan xalqının sənət, incəsənət nümayəndələri, bir çox insanlar dünən Sıdır Düzündə festival oldu. Xalqımızı təbrik edirəm. Allah Azərbaycanımızı, Türk dünyasını qorusun. Bu Ramazan hər birimizə düşərli olsun. Allah can sağlığı versin. Allah bu millətimizi qorusun. Bu xəstəliyi də tezliklə bizim dünyamızdan uzaq eləsin. Ha, tək bizim millətdən yox. Dünyamızdan uzaq eləsin ki, insanlar firavan yaşasın. Toylar olsun, nişanlar olsun, gözəl günlər olsun. Bir də müharibə olmasın, bu xəstəliklər olmasın. Biz firavan yaşayaq. Mən istərdim ki, bizim burada bir axsaqqal illərin sənətkarı var. İcazənizlə, Seyfəddin doktor, mənim əziz doktor. Siz artıq burada evliyəsiniz. Bizim sevimli doktorumuz, bizim əməkdar artistimiz Novruz Qartal. Buyurun, tamaşaçıları salamlayın. Çünki Aqsaqqal işləyir bu. Üçdən məsələn, mən bunların gündəliyinə iki yazacağım, bayram günü. Amma işləyir, bəli. Buyurun. Əməkdar artistimiz Novruz Qartal. Çox sağ ol, əzizim, var ol. Məni dəvət elədiniz. Xoş gəlmişsiniz. Sağ olun. Gözəl gündə məni bura dəvət elədiniz. Bu Ramazan bayramında, bayramın artıq sonudur. Mən oruç tutanların, Allahdan arzu edirəm oruçlarını, Allah qəbul eləsin. Amin inşallah. Allah bizim qəhrəman şəhidlərimizi rəhmət eləsin. Amin inşallah. Dünən doğrudan da Xar Bülbül Festivalı Şah Cıdır Düzündə bəh. İnan ki, sevincimdən gözümdən yaş gəldi. Çünki orada vaxtı ilə bu yaxınlarda erməni, necə deyim, prezidentlər də başda olmaqla Basyak kökündə orada Cıdır Düzündə yallı getdilər. Nə oldu Paşinyan? Bəli, nə oldu bə Paşinyan? İndi niyə Cıdır Düzündə rəqs eləmirsən? Bəli. Amma dünən o mədəni bir konsert, İnsan zevq aldı. Nə qədər insanın nə qədər zevq aldıq. Bax, budur. Budur bizim qələbəmiz. Deyirdi ki, Paşinyan, mənə bax, müharibə istəyirsə, torpağı almaq istəyirsə, gəlin müharibə eləyin. Elədik. Bə, nə oldu Paşinyan? Allah onlara lənət eləsin. Nə oldu? Dəmir yumruq başımı əzdi. Şuşada da Qarı Bülbül Festivalını keçirtdi. Ona görə Azərbaycan xalqı qəhrəman xalqdır. Azərbaycan xalqının kökü var. Bəli. Köklü bir xalqdır. Davalar kimin qarası kökündə yaşayıb oradan-buradan Hindistandan zaten yığılmamışıq. Bizim öz ənənəmiz var, öz qəhrəman xalqımız var, bizim sultanlarımız olub, bizim necə deyim, Fətəli xan kimi vətənpərvər bir xanımız olub. Elə də Qarabağ xanları. Cavad xanımız. Cavad xanımız. İravan xanı. Bəli. Bilirsiniz, ona görə Azərbaycanla, bilirsən, zarafat eləmək olmaz. Bəli. Zarafat eləmək olmaz. İndi heç olmaz. Bəli. Çünki dəmir yumruq. Bəli. Donk gələcək. Təşəkkürüm bildirim. Nə oldu, Paşinya? Valla, var olun bizim çox sevimli aktyorumuz. Ürəkdən danışdı əməkdar artistimiz Novruz Qartal. Var olun, əzizim. Bəli, mən hər birimiz şəhidlərin ruhu qarşısında baş əyirik. Necə ki, bizim dünən cənab prezidentimiz bir dəqiqəli sükutla, hansı ki bizim o şəhidlərimizi yad. Biz ömrümüzün sonuna qədər o şəhidlərimizə borçluyuq. Biz ömrümüzün sonuna qədər hansı ki qazilərimizə borçluyuq, əskərlərimizə borçluyuq, Azərbaycan xalqına borçluyuq ən xüsusdə. Cənab prezident, bəli, şəfa versin. Necə ki cənab prezidentimiz deyirdi, bir yumruq kimi bir rəkdik. Bəli.
Və qalib gəldik. Biz qalib xalqıq. Allah Ali Başkomandan bizim əbədi prezidentimiz. Allah korusun bizim cənab prezidentimizi, onun xanımını, onun ailəsini. Allah prezidentimizin ailəsini başda olmaqla Mehriban xanım, cənab prezidentimiz bütün Azərbaycan xalqının qələbəsidir bu. Xalqın birliyi, ordumuzun gücü, prezidentimizin əyilməz vüqarı. Bəli. Sərkərdəmiz, yaşasın. Sərkərdəmiz. Bəli. Və budur Ulu Öndər siyasətinin davamı. Bəli. Gördün, gəldi. Özə Şuşada, bəli. Bəli, gəldi Fəxri Xiyabana. Ulu Öndərin heykəli qarşısında dedi, ata, sənin vəsiyyətini yerinə yetirdim. Şuşa, Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Və burada sevinməyəsən, neyniyəsən? Bəli. Düzdürmü? Hər kəs sevinir, sevinməyəndə bizlərdən deyil. Bizlərdən deyil. Öpürəm. Doktorumuz Seyfəddin Əsəd, xoş gəlmişsiniz, var olun. Hər zaman bizim verişimizdə 4-cü gün olanda çox tamaşaçılar sizdən bəhrələnirlər. Hansı ki, siz də təbii usullarla, zəli ilə, qurbağa ilə, arı südü ilə, ondan sonra arı ilə, hansı ki, biraz soyuqlamışsan deyəsən. Niyə, dostum? Yəni, boğazım qurdum abi. Yaxşı, onda siz biraz bir bələcə özünüzə gəlin. Bu, biraz sanan, bizim doktorumuza çox hörmətli, mənim dəyəri el oğlum Seyfəddin doktor üçün bir su gətir. Ola bilsin ki, dünən soyuq olub doktor. Olur da belə bir şeylər olur. Və yaxud üstü asıq yatmışsınız, bəlkə də ola bilər. Can, eşq olsun. Bugün bizim dəyəri ziyalımız buradadır. Afər Məllim Hacıyev, Azərbaycan Tohumçular Asosiasiyasının sədr mavini. Xoş gəlmişsiniz. Hər zaman bizim verişimizdə çalışırıq ki, bizim incəsənət sahəsində, aşıqlar da olsun, müğənnilər də olsun, şairlər də olsun, aktyorlarımız da olsun, bədii qrafiklərimiz də olsun, amma bizim ziyalarımız da olsun. Ziyalı sözünə, təbii ki, aktyorlar sənət adamları da bunlar ziyalarımızdır, amma biz siyasətçilərimiz də olur da, onların da hansı ki, yanaşması bizim üçün daha da xoş olur. Buyur əzim. Afər Hacıyev. Naim əlim, çox sağ olun. Mən əvvəla... Balasınız da, Cəbrail də artıb bir Qarabağlı kimi, bir Azərbaycanlı kimi. Təbii ki. Çox sağ olun. Mən də sizin bugün məni bu verilişə dəvət etdiyinizə görə sizlərə öz minnətdarımı bildirirəm. Bu artıq davamlı xarakter alır. Bəli. Çox sağ olun ki, dəyər verirsiniz bu verilişə qəbul bizi dəvət edirsiniz. Dəyəri ziyalarımızın sözünə hər zaman ehtiyacımız var, əzizim. Çox sağ olun, təşəkkür edirəm. Və doğrudan da bu dəfəki bizim bu verilişimiz elə bir gözəl bir ərəfəyə, elə bir gözəl günə düşüb ki, həqiqətən çox belə sevmişdi bir günə düşübdü. Belə ki, bugün artıq biz Azərbaycanlıların müqəddəs Ramazan bayramı günüdür. Bugün artıq saat 12-dən artıq deməli bütün oruç tutanlar artıq saat 12-də oruclarını açırlar və artıq bizim gözəl Ramazan bayramımız başlayır. Bu gözəl gün münasibəti ilə Namiq müəllim, mən bütün Azərbaycan xalqına ən birincisi can sağlığı arz edirəm. Türk dünyasına. Bütün Türk dünyasına. Turano. Bəli, bəli, bəli. Can sağlığı arz edirəm və arz edirəm ki, neçə-neçə belə gözəl bayramlara can sağlığına çıxsınlar, sağlam çıxsınlar və hər birinə xoş ovqat, xoş əhval ruhiyyə. Elə verişimin adı da xoş ovqatdır. Xoş əhval ruhiyyə. Qəbrəli ağa qonaq sağırsınız bizi. Kalitimlə gəlirik. Yəqin ki, orada... İnşallah, inşallah nə vaxt ki, minalar təmizlənəcək. İnşallah. O zaman elə bütün kalitimlə... Çəkişin birini xoş ovqatı gev. Gözəl Cəbrəlimizdə. Bilirsiniz ki, Cəbrəli mən çox istəyirəm. Azərbaycanımızın hər güşəsini çox istəyirəm. Amma aşıq sənəti mən hər zaman deyirəm ki, Cəbrəlidə qurbani və pəri. Aşıqların atası, anası Cəbrəlidə olub. Bunu çox adam bilmir. Aşıqların dastanda, dastançılıq dövründə qurbanidən, bilirsiniz də, qurbani ən qədimi dastan, aşıqların dastanların şahıdır qurbani. Və pəri də aşıqların anası olub. Aşıq pəri məzisi, amma pəri xanımdan sonra olub. O baxımdan Cəbrailləri də çox sevirəm. Azərbaycanımı çox sevirəm. Çox sağ olun, Naim müəllim. Mən təbrikimi yekunlaşdırım. Yəni, bütün Azərbaycan xalqına xoş ovqat, xoş əhval ruhiyyə, xoş güzaran arzu edirəm. Bu gözəl bayram münasibəti hər birinə arzu edərdim ki, bol-bol ruzi bərəkət olsun həmişə süfrələrində və arzu edərdim ki, oruç tutanlar, duaları hamısı müstəcab olsun onların. Amin inşallah. Və dünən də hamımız bilirik ki, bizim hörmətli prezidentimiz Sərkərdəmiz. Ali Başkomandan. Bəli. Ali Başkomandan
Dünən nərsi deməli Şuşada olubdu. Ailəsi ilə bütün demək olar ki Azərbaycan xalqının o ən tanınmış bülbül oğlu ən tanınmış mədəniyyət işçiləri ilə bir yerdə hamısı orada deməli Şuşada Xarbül festivalını keçirdilər. Bu qabaqlar bilirsiniz də həmişə hər il keçirirdilər və mənfur ermənilərin gəlib bizim torpağımızı zəbt etməyin nəticəsində artıq 30 il idi ki bu festivala həsrət qalmışdı. Qarabağ həsrət qalmışdı. Çox sağ olsun bizim Ali Baş Komandan İlham Əliyev ki belə bir ənənəni artıq müharibədən sonra ilk dəfə olaraq yəni Şuşada davam elətdirdi. Doğrudan da çox gözəl idi. Çox belə baxarlı idi həqiqətən. Və bunun özü də artıq o necə deyirdi ki, o biz hansı ki Qarabağ qaytaranda bir dəmir yumruğuna onlara elə bir zərbə endirdi ki, onların bel sütununu qırdıq. Elə bu festivalın özünün keçirilməyi də mən deyərdim ki, onlara böyük bir tutarlı bir sillə oldu. Bəli, dünənki odakı qara zurnanın sədası altında o rəqs etmək, nə bilim, yəni ki, get işinlə məşğul ol, Paşinyan. Və erməni dığaları. Və bir daha təbrik edirəm Azərbaycan. Təşəkkürümü bildirirəm. Mən qonaqları sizə təqdim edirəm. Sonra reklamların vaxtıdır. Bizim əzizimiz doktorumuz dedim. Hər zaman olduğu kimi bizim çox hörmətli Nur üzlü həkimimiz Seyfəddin Əsəd buradadır. Efir bu əlaqə nümrələri gedir. Onun da açıqlamasını işləyəcəyik. Və mənim çox dəyərli dostum Siyavuş Quluzadə buradadır. Böyük sənətkarımız, mərhum sənətkarımız Sabir Əliyev davamçısıdır. Onun tələbəsi olub. Onun xeyir duasını alıb, onun bulağından su içib mən deyərdim. Hər zaman xeyir dua verirdi Sabir Əliyev sənə. Siyavuş Quluzadə bu bayram gündə, gözəl gündə səni də sağırdıq ki, çünki həmişə Sabir müəllim olurdu. Sabir müəllim yoxdursa, bir gün sən onu davamçısan, sən ilə verişimizdəsən. Bugünkü repertuarda sarı Sabir müəllim repertuarda olsun ki, o tamaşaçıların dürəyiniz olsun. Və bugün bizim bir xanım dostumuz da var, Xumar. Süleymanzadə, xumar oldum, xumar oldum. Sarı köynək, ay sarı köynək. Və bir xanım da var, bu kimdir? Nailə xanım Müslümova. Siz də xoş gəlmişsiniz, sizlər də salamlayıram. Çox dəyəri musiqilərimizi salamlayıram. Bizim Qarmonda Rövşən qardaşımız, Fariz qardaşımız sintezdə, gözəl Aqsaqqal bizim klarnet ifaçısı. İsmail müəllim, İsmail, ay İsmail və Nağarada. Asif qardaşımız, Sadiq Masallı da bugün Masallıdadır. Gedib, bayram Masallı da keçir, keçsin, neynək. Və, yox, kimi satmışsan, heç keçdə yoxdur. Elçin də səsləyib sorumuz və kim? Nə? Hükümət Fikrət oğlu deyir ki, mənim dadımın çək qabası. Bəlkə Masallı deyəm? Masallı deysəm, yaxşıdır. Amma atanın adını deysən. Prodüserimiz də Sənan, rejissorumuz Kamran, redaktorumuz Zabir bəy, bütün kameramanlar, hər birinizin bayramınızı təbrik edirəm. İndi isə Lider TV-də reklamlar. Reklamlarda da qaydandan sonra buradayıq. Liderə baxın ki, lider olasın. Ey Fəxreydiyə, ey Fəxreydiyə, söylə bu dünyada nəyin var? Keçmiş gələcək günləri sal yada nəyin var? Sən elə bilmək ömrün quşu cəvlanə də hər demək, aman əhman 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 əzizim ax. Sən elə bilmək ömrün quşu cəvlanə də hər demək, pis gündə sənin çatmağa imdadə nəyin var, nəyin var, nəyin var. Var dövlətin artıqsa təkəbbürlü dalanma. Var dövlətin artıqsa təkəbbürlü dalanma. İnsan ürəyin almaq üçün sadə nəyin var? Bu fəxridir aləmdə gəlsən əməl etsən, gəlsən əməl etsən. Dostlar, bu fəxridir aləmdə gəlsən, əməl etsən, qurban verəsən, yaxşı bir övladə nəyin var, nəyin var, nəyin var. Ağlı deyimək olmaz.
ya dostum, onun da sonu yoktur. Ağlı deyip ne yol bana dostum, onun da sonu yoktur. Elden alacağım senin bil ki baden neyim var, deryalara benzer. Deryalara benzer bu senet alemi Bakir, sen söyle görüm. Bir bele deryada neyim var Sabir, şad olsun Sabir, Allah onu peygamberler bir imanlarımı sev ki ay onda bileceksen ki senin her iki dünyada neyim var. Aman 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 ey kara gözlüm, ay rey nazan rey nazan. Rəhmət eləsin bizim çox böyük sənətkarımız. Mən hər zaman deyirəm ki, Siyavuş ya bura, nə qədər toy məktəbi, nə qədər oxuyan varsa, Sabir Əliyev, Məmməd Bağır, bunlar bir məktəb idi. Hər kəs bunlardan bəhrələnirdi. Yəni Sabir Əliyev o gəlirdi o toya, bir zəif bir toy necə qaldırırdı, necə deyirsən? Allah ona rəhmət eləsin. Necə ki mən yaşayıram, onu yaşadacağam.
Ve sen de sağ ol ki her zaman onu da yapar. Torpağı sen yaşasan güzel. Çok güzel okudun. Çok sağ ol. Teşekkür ederim. Çok şattı. Teşekkür ederim. Çoğunun telebesi böyle bir maaş ile. Telebesi ve dostu. Çalışarak ki biz her zaman onu yaşadık. Bəli. Allah rahmet eylesin. Çok sağ ol. Teşekkür ederim Namık Məlim. Ben size ilk önce teşekkür ederim. Bax sakallarımızdan, böylerimizden özür istedim. Değerli konuklarımızı, müğannilerimizi, musiklerimizi salam derim. Teşekkür ederim. Xalqımızı bayram münasibetiyle təbrik ederim. Allah bütün cami şehirlerimiz Allah rahmet eylesin. Bu bayram gününde onların ruhu şad olsun. Ve aziz ustadım, benim can dostum, mənə İllər boyunca Namık Məlim, siz bilirsiniz, çok büyük destek olup, çok büyük destek olup. Ben onu ömür boyu itirmemişim ve itirmərəm bilmem bile de. Çünkü bu benim mənəvi bir borcumdur. Doğrudan mənə çok destek olup. Allah ona rahmet eylesin, gani gani. Bu bayram gününde onun ruhu şad olsun. Ben onun ruhu karşısında baş eğilirim. Sabir Əliyevdən söhbət edirəm. Sabir Əliyevdən, bəli, Respublikamızın xalq qarşısında hamımızı sevimlisiniz. Ve Namık Məlim, size teşekkür ederim. Həmişə destek olursunuz, həmişə... Sabır müəllimin elə sağ vaxtında siz həmişə dəvət edirsiniz onunla bərabər məni. Mən sizə təşəkkür edirəm. Allah sizdən razı olsun. Doğrudan da ki, mən sizin də qarşınızda baş əyirəm. Var olasın. Biz sizə deyəcəm. Sabır müəllim, Sabır müəllim heç elə bir adam idi ki, heç kəs yaxın bu sahədən uzaq idi. Yəni hər adamı bəyənən bir adam deyildi. Oturduq burada sağlı söhbət edirik. Deyirəm ki, bə Sabır müəllim deyildi dostum. Onlar çoxu deyildi. İngiliz bayrağında gəh belə əsirlər ki, amma rəhmətin bir sifəti vardı. Ona görə çox adam heç kəsi yaxın buraxmırdı. Ya ne oldu? Sabir çok kapalı bir. Ama ben her zaman gördüm ki sana destek olurdu. Hatta çörek yiyende bile sana çağırırdı. Öyle mert, sahabetli bir adam ince sana taleminde. İkinci bir adam görmemişim Sabir Əliyev kimi. Görmemiştim. Allah gəni gəni rəhmət eləsin. Öyle... Her zaman çalışırdı ki bizim. Deyirdi ya Sabir Əliyev, bir defa biz elimiz için. Ömür boyu imkan vermedi o insan. Mert, ruhu şad olsun. Yani onu, ben onu yani demek istedim ki yani bunu belki de bilmeyenler yani bilirsiniz. Çok sağ olun ki təsdiqlədiniz ki yani. Ona görə mən ona həmişə ömür boyu borçluyam. O insanın ruhu qarşısında mən baş əyirəm. Allah onu mərəvi ata, ustad, böyük belə. Allah təşəkkür edir, minnətdaram. Çox sağ olun. Allah razı olsun. Xumar xanım buyurun siz də tamaşaçıları salamlayın və Nailə xanım siz də tamaşaçıları salamlayın. Sonra söz verəcəyik bizim əzizimiz Seyfəddin Nəsədə. Buradan tamaşaçılarımızı, ekran başında oturanları, hər kəsi salamlayıram. İlk başta qonaqlarımızı da salamlayıram. Məni belə bir gözəl gündə məni qonaq dəvət etdiyiniz, Ramazan bayramı günündə dəvət etdiyiniz üçün Namiq bəy sizə də çox sağ ol, təşəkkür eləyirəm. Xalqımı buradan təbrik eləyirəm. Tutduğu orucları, etdiyi niyyətləri, dualarını, açdığı ehsan süfrələri, iftar süfrələrini Allah Taala'dan qəbul olmasın diləyirəm. Hər kəsə çox sağ ol deyirəm. Qubaya da salamlar olsun. Qubaya da təbii ki, hər kəsə salam. Qubalı qız. Qubalı hər kəsə də, bəli, qubalıyıq. Yaxşı. İnsanlar var ki, biraz evi məkanda danışa bilmir. Nailə kim? Müslüm baba. Mən də sizləri salamlayıram. Musiqçilərimizi salamlayıram. Yarışmada iştirak etmişsən elə mi? Qardaş kanalında yoxsa necə? Etməmsən. Efir məkanında olmuşsun. Sizin olmuşam. Sizinlə mən toy şənliklərinə düşmüşəm. Naxaq, çox naxaq. Toy var ki. Bilirəm, zarafat edirəm. İnşallah olar. İnşallah. Allah həmişə toy nişan qismət eləsin. Biz də toylarda görüşək. Uğurlar arz edirəm sizə də. Mən də bütün oruc tutan müsəlmanlarımızın orucunu qəbul olsun istəyirəm. Təbrik edirəm onları da bu oruc tutduqları üçün, namaz qıldıqları üçün Allah qəbul eləsin deyirəm. Və ekran qarşısına əyləşən tamaşaçılarımızı salamlayıram. Qonaqlarımızı salamlayıram. Uğurlar əlsin, uğurlar. İfanızı da dinləyəcəyik. Mikrofon orada əyləşsin. Mən istərdim ki, bizim çox hörmətli doktorumuz Seyfəddin Əsədi mən Dünya Çin Təbabətinin konferansiyasının üzvü. Doktor, bu aşığın dilinə uyğun sözlər deyir. Sənin başbötünüm. A konfederasiya. Nə arayım, Çində deyim ki siz. Ha qardaş, mən sənin başbötünüm. Həm mən bu verişi təbii aparıram. Bu sözlər mənim dilimi uyğun deyil. Aşıq Sarteldən danışar, Dübeytidən danışar, Qoca Qartaldan danışar. Bu mənim dilimə uyğun deyil. Ay gözəl insan. Siz öz xahişlə özünüzü təqdim edin. Mən Doktor Seyfəddin Əsəd. O yerindədir söhbət. Amma sizin bir çox, hansı ki, bəlkə özünüz vurladığınız kimi, mən Samirin verişində siz olanda gördüm, maşallah olsun, bir yarım saat danışır sizdən. Deyirəm, ay ki, elə bir, düzdür, o, təbii ki, onları qazanmaq, o titulları əldə etmək çox çətin məsələdir, söhbət yox. Amma ki, Doktor Seyfəddin Əsəd deyəndə, hamı bilir ki, bu kişi gözəl bir insandır, gözəl bir ziyalı doktorumuzdur, təbii sularla insanları müalicə edir. Bu, əsildir. Amma deyin, xahiş edirəm. Yox, bilirsin necədir Namik müəllim? Bəzən insanlar elə fikirləşir ki, təbii surlar deyəndə mən
O dediğiniz kimi siz dünyada kabul edin. Yok yok yok. Ondan danışmıyorum ben. Çin, İnsanlar bilmirler ki şey, bilmirler ki ben Azerbaycan Devlet Tıp Üniversitesi'ni kurtarmışım. Yani onun yerinden göy kadar farkı var. Hiç vakit olabilmez ki. İnsanın kuruluşunu bilmeyen, organlarını bilmeyen bir adam mükemmel şekilde ona yanaşabilir. Mümkün değil. Sadece tebii surlarla. Edirsiniz çok adamlar ile bilir ki diğer lohmanlar kimi sizin tesiriniz yoktur. Ona göre demek Raşit Toko'da müellimiz olur. Bəli, bəli, müellim olur. Salamlayıram Qiymət Taksakalımızı, ziyalımızı. Ve ben UNESCO Xalq Yaradıcılığı Təşkilatının üzvüyüm. Ay maşallah. Japonya'nın Beynəlxalq OYSK Təşkilatının üzvüyüm. Ay maşallah. Dünya Çin Təbabəti Konfederasiyasının üzvüyüm ve Premium Klinikasının Təbii Surlarla Müalicə Mərkəzinin direktoruyum. Ve tabii ki bizim çok sağ olun, var olun, doktor, Allah var olun. Ve tabii ki burada esas bunlar birinci yok, ikinci dereceli. Birinci dereceli odur ki insanların ünsiyyətində ünsiyyət qurabilirsen, sağlamlık verebilirsen. Yani insanlar razı gedir Namik Məlim. Evet, mən əvvəlcə çox sağ olun. Allah razı olsun. Çünkü mənə zəng vururlar. Birbaşa efirdən ümumiyyətlə. Allah razı olsun. Bir də niyə deyirlər ki, doktor cavab vermir telefona. Deyirəm, nə edirsən? Doktor saat 8-də 9-dan sonra, hə. 9-dan sonra. Səhər 8-də zəng vururlar ki, doktor cavab verir. Yox, ola bilər elə. 12-də də zəng vuranda cavab verim. Deyirəm axşam 9-dan sonra. Mən iş vaxtı və yaxud indi bu dəqiqə. Bax nə qədər zəng gəlir açsam. Ha cavab verməyim üçün deyə. Deyir, niyə cavab vermirsən? Nömrəni niyə qoyursunuz? Elə bil cəza almalısan ki, nömrə. İndi nə demək istəyirəm, mən də bu gözəl gündə dəyərli ziyalılarımızın təbrikinə qoşuluram, dəyərli sənətkarlarımızın və sizin təbrikinizə qoşuluram ki, bugün biz gözəl bir anlar yaşadıq, dünən gözəl bir anlar yaşadıq. Çünki mənim üçün niyə doğmadı? Mən 3 ay şu həyatını yaşamışam. Pioner lagerdə yaşam bir ay, bir ay sonraki dövrdə orada istirahət evi var idi. Yəni Şuşa Azərbaycanın doğrudan da brilliant qaşı idi. Mənim atam Fərhad idi. İnanırsınız hər zaman o şov vaxtı gedəndə kişi kövrərdi Allahım sağdır. Deyirəm ayətini deyir yox sən Namiq Şuşanı görməmisən. Allah qismət eləsin görəm. Mən görməmişəm. İndi dəyərli jurnalistimiz Rauf Arifoğlu bir yayım açmışdı. Baxdım o mənə doğma doğru. O cıdır düzü mənim üçün doğmadır. Vaqifin heykəli, məqbərəsi. Yəni orada gördüyüm o mənzərə Nətavanın heykəli. Mən gördüyüm, onlar mənə doğmadı və dünən təbii ki, özdə bir quruluş var orada. Onun altında Xan kəndi yerləşir. Və oradakı atəşfaşanlıq, oradakı o musiqinin səsi, oradakı onun səsi gedir. Siz təsəvvür edin ki, bircə cümlə deyəcəm ki, Artunyan dedi ki, 55 min dediklərinə baxma, cəmi 30 min erməni qalıb onların qondarma rəhbərləri. Hə, gedirlər. Yəni bu dünənki vəziyyətdən sonra dünənki və bugünkü orada qırılan o namazdan sonra elə hesab edirəm ki, onlar artıq başa düşürlər və ordumuz da irəliyib bir xeyli dərəcədə hamı bilir. Çox gözəl bir möhtəşəm məscid olacaq. Bəli, bəli, təməli o da olacaq. Orada bir gözəl məktəb olacaq. Dövlət Baxçəlinin yəni MHP-nin Türkiyədə onların demək tikintisinlə, layihəsinlə və eyni zamanda təbii ki mən insanlarımızı deyirəm ki sizin ən gözəl bayramınız 11 ayın sultanı Ramazan bayramınız mübarək olsun, dualarınız qəbul olsun. Sizə sağlam həyat və xoşbəxt həyat, eyni zamanda sağlamlıq arzuluyorum. Çünki bunun hamısının şahı sağlamlıqdır və Namiq müəllim sizə təşəkkür edirəm. Mənə sual veriləcək. Namiq Fərhəddoğlu orada görmürük, orada balaca şunuru görmürlər. Elə bilirlər ki, bu elə mümkün deyil də canlı şəkildə bu dəyişməlidirmi? Sazı, təbii ki, indi sazı mən bildiyim üçün deyirəm. Bəli, tovuzdur. Və mən Fərhad müəllimən şəxsində sağa bu sənəti verən, əziyyət keçirən hər bir adama təşəkkür edirəm. Və sizə təşəkkür edirəm ki, ruhumuzu oxşadın. Yəni ilk və bugün təbii ki Lider televiziyasının rəhbəriyyə başda olmaqla bu günü, bu istirahət gününü insanların istirahətinə bu xoş musiqini, xoş anları, xoş sözləri yaşatdığın Aynen. üçün bir daha sizə təşəkkür edirəm, uğur olsun deyirəm. Və təbii ki bugün bizim burada məcunumuz var. Təbii məcundur, tərkibində zəncəfil, avokado, keçi buynuzu, çox dəyərli arı məhsulları, çiçək tozu, bal, arı südü var. Bu qaraciyəri təmizləmək üçün, damarları aşmaq üçün, qanı təmizləmək üçün, cinsi gücü artırmaq üçün və immuniteti qaldırmaq üçün çox gözəl bir təbii məlhəmdir. Heç nəyə ziyanı yoxdur, həmin qadınlar, həmin kişilər istifadə edə bilərlər.
Digər bir məlhəmimiz də var. O da təbii ki, arı südü kremi də yenə təbii arı məhsuludur. Üzdə olan qırışları, ləkələri, civzələri aradan qaldırmaq üçün, dərini gözəlləşdirmək üçün, təbii qidalandırmaq üçün arı südündən, kremindən istifadə etməyə məsləhət görürəm. Digər bir məlhəmimiz də demək, propolis verən bu məlhəmidir. Təbii antibiotikdir. Bugün koronavirusun tüyan elədiyi bir dövrdə, virusların tüyan elədiyi bir dövrdə tam təbiidir və o da mədə bağırsaq xəstəliklərində, yuxarı tənəfüs yolları xəstəliklərində bütün virusların aradan qaldırılmasında, müalicə olunmasında da propolisdən geniş şəkildə istifadə etmək olar. Bizim çox hörmətli doktorumuz Seyfəddin Əsəd dostlar Premium Klinikasında çalışır. Siz də müraciət edə bilərsiniz. Efir boyu əlaqə nömrələri gedir. 070-236-11-11 050-635-04-22 nömrəsindən müraciət edə bilərsiniz. Zəli ilə, qurbağa ilə. Qurbağa bugün gəlib. Qorxusuz, qorxusuz qurbağadır. Yox, qorxma. Qubalı qorxar mı qurbağadır? Maşallah. O boğulmaz orada. Yox, qurbağa boğular mı? Hava... Doktor, keçən dəfə mən bu cuna var da, bunun üstündəki cunanı setkanı cırdı düşdü yerə, qaçdı. Vallahi elə səndə olan o yağı bağlı görəndən sonra qurbağa orada çətin durur. Adamı gərək belə bir adam. O müsbət enerjini alıb özünü nə tərə atıbsa qayadan xuraman. Rəhmətli Vaqif demişəm. Elçiliyə gedəndə aparacam sizi. Eşidir, mütləq. Dədəmlə sizi də aparacam. Mütləq. Nə? Qurbağa nə yapar ha bunu? Bu indi bunu mən indi... Onlar tərəfə getsə yapar abi. Yaxşı, bir nə olsa xeyir, neyib yoxdur. Hələ mənə bir söz deyən olmur. Qurbağa, abalam, qurbağa balıqdan təmizdir, bilin. Valla qurbağa balıqdan təmizdir. Balıq qalandı iyi gəlir, qurbağa suyun gözündə olur. Hansı ki suda qurbağa var, hansı ki su, o su bilsən necə olur? Həm sərin olur, sərin olur. Onu dağda yaşayan, rayonda yaşayan insanlar bilər. O bizim mikrofonla zəhmət olmasa. Namiq müəllim, söz düşdü. Elə bir kəlmə də mən deyəm o qurbağa haqqında. Qədim vaxtlarda təbii ki, soyuducu yox idi. Sual olunur ki, o zaman bu məhsulları, qida məhsullarını necə saxlayırdılar? Deməli, qurbağaları gətirirdilər, doldururdular quyulara, su quyularına. Tutaq ki, bir su qabıdır, böyük bir su çəni. O suyu buz kimi eləyirdi. Və qidanı da orada saxlayırdı ki, xarab olmasın. Yəni, qurbağa özü soyuducu xarakterli bir belə deyim ki, canlıdır. Bugün məsələn, əgər bir adam istəyirsə Gədəbəydən Bakıya süd gətsin və xarab olmasın. İçərisinə qurbağa atsın, o heç qətiyyən xarab ola bilməz. Və biz Bakıda südün içinə. Bəli, bəli. Biz Bakıda yadınızdadır da kvas içirdik. Bu kvasın içində qurbağa var. Buz kimi olurdu. O kvasın içində qurbağalar olur ki, biz onu soyuq içirdi. Günəşin altında necə ola bilər? Ondan o qədər içmişik. Onun içində qurbağa var. Qurbağa suyu. Novruz Qartal, bizim göz əməkdar açısımız. Afak qalmış, bizi tamaşaçılar arasında bizim mənim bir əzizim Aydan xanım izləyir bizi. Ailə üzvlərinə oturub izləyir. Aydan xanım, salamlayıram. Sizin də bayram mübarək olsun. Ümumiyyətlə, İrandan, Rusiyadan, Türkiyədən, Əhmədliyə salamlar olsun. Əhmətli kəndə, Bakının Əhmətlidən, Ukrayska Kuruq dairəsindən bizləri izləyirlər. Orada dostlar var. Deyir ki, demirsən, hər kəsə salamlayırsan, heç məni salamlamışsın. Eşk olsun. Salamlayıram, bayramınız mübarək olsun. Allah sənə sağlıq. Biri sən salamladın, birini də mən deyim onda. Mən də bugün dəyəri jurnalistimiz Azər Ayxanın ad günüdür. Onun doğum günü münasibəsilə təbrik edirəm, yaradılığında qürur diləyirəm. Var ol deyirəm, hər zaman sevin deyirəm, bayramınız mübarək olsun deyirəm. Təşəkkürümü bildirəm. Mən təşəkkürlərimi edirəm, sonra bizim Xumar xanım görəm nə oxuyacaq. Xumarlana oxuya biləcəkmi, yoxsa nə edəcək? Dəmir yol xəstəxanasında çalışan, orada bizim şöbə müdürüdür, çox savadlı cərrahımızdır. Peşəkar bir həkimlərdən biridir. Seyfəddin doktor kimi o da bizim əzizimizdir. İlqar Alışov. Əgər sizin də mədə bağırsanız, daha sonra bir problem varsa, müraciət edə bilərsiniz bizim çox hörmətli cərrahımız, doktorumuz İlqar Alışova. 050-250-15-16, 012-449-49-99 nömrəsindən müraciət edə bilərsiniz. Onu da bayramı təbrik edirəm. Allah sənə sağlıq versin. Digər bizim hansı ki həmişə təşəkkür etdiyimiz dəyəri insan bizim Seyfəddin Əsəddir. Dünyada miqrer xəstəlinin müalicəsi bizim doktorumuzdadır. Təbii üsullarla, zəli ilə, qurbağa ilə, arı ilə müalicə edir. Zob xəstələri, qalxanvarı, bəzi zob xəstələrin müalicəsi də bizim doktorumuzdadır. O da hansı ki
Premium klinikasında çalışır. 070 236 11 11 050 635 04 22 nömrəsini qeyd edin və biləm ki, gedin o dediyi formada müalicələrini etdirin. Əgər xeyir olmasa gələrsiz mənim yanıma, mən pul qaytaracağam sizə. Tam səmimi deyirəm. Tam onu da deyirəm sizə. Niyə? Yox. Qardaş, məndə zob var idi da. Gəlirdim kameramanla dalaş, musiqisi ilə danış, səranla dalaş. Elə bir ki, dəli kimi olmuşdum. Zob bir. Tərf, hə vallah. Qurbağa məni çox gözəl sağaldı. Ona görə elçiliyə göndərir də qızım. Hə, çox xeyri bir şeydir. Və digər təşəkkürüm isə bizim loğmanımız Natiq Mirzəliyevədir. Loğmanımız, hansı ki bel yırtığı, bel qırcası deyilən bir xəstəlik var. Onun müalicəsini edir bizim loğmanımız və ürək damarlarının tutulmasında hansı ki deyir ki, mən ürək damarlarının tutulur, yollar, qılçalar, nə bilim, stent qoymaq deyir mənə beləcə. Tramplarındır. Çox hörmətli redaktor. Lazım olanda mənə kömək elə. Qulağıma de görüm nə... Trump, çünki bilsin necədir, bu dünən gedib onu çəkmirsən sən, Reolikini çəkmirsən, indi mənim qulağıma deyək, biraz mən ondan danışa bilim. Deyə bilərsən, bel yırtığı, bağırsaq xəstəlikləri, yox, onu deyə bilmərəm mən, yox, onu demək olmaz, dünyada deyir elə bir xəstəlik yoxdur ki, onun müalicəsi onda olmaz. Təbabətlə, qədimdən gələn, təbii ki, elə bir xəstəliklər var ki, yəni hər ən öz sahəsi var, amma biləm ki, loğmanımız ürək damarı tutulması və hansı ki, bel yırtığı, bel qırcası bunları müalicə edir. Bunu bilirəm, aşıq gördüyünü sağırar, amma dünyada bütün xəstəliklərin sağaldırması üçün bu məncə inanmıram. Təkər olsun. 070 335 90 15 050 398 4037 nömrəsindən müraciət edə bilərsiniz bizim loğmanımız Natiq Mirzəliyev. Onu da salamlayıram, onu da bayramı təbrik edirik. Reklamlara çıxaq. Reklamlarda qaydanda görək xumar nə oxuyacaq. Xumar oldum. Reklamlar. Təşəkkür, təşəkkür. Var olun, var olun əzizim, var olun. Sözləri musiqisi kimindir? Mahnımın sözləri musiqisi, gözəl bacım. Buyurun, buyurun. Arzu xanım Abbasova'ya aiddir. Buradan ona da salam deyirəm. Bayramını təbrik edirəm. Təşəkkür edirəm mahnəyə görə. Uğurlar. Buyurun, buyurun əyləşin. Buyurun əyləşin. Bizim gözəl müğənnimiz, illərin gözəl sənətçisi, əzizimiz Zahidə xanım Günəş. Xoş gəlib. Safa gəlib. Özə tortla gəlib. Bax dostlar, canım gələn. Salamlayıram sizi. Niyə tortla? Bayramımız mübarək olsun. Üzrlü sayın, biraz gecikdim. Burada dəyərli insanlar var. Çox şad oldum, nə yaxşı ki, gəldim, sizi gördüm. Xeyirli olsun, uğurlu olsun. Xoş gəlmişsiniz. Mahnınızı vermişsiniz. Mən baxa dostumsuz, amma ki, ilk dəfədə verilmişsiniz, Profesional musiklərimizi salamlayıram, operatorlarımızı, rejissorumuzu, hər kəsi. Qara deyir ki, yanında üzüm ayə əli. O, Bəhman Vətənoğlu'ndan Əli Qurbanovun deyişməsi var. Deyir, oğlunun toyunda gələ bilmədim, nəvənin toyunda süzüm ayə əli. Diz deyirsin, üzüm qara. Sən bol salam göndərdi. Öpür sizi oğlum. Öpürəm, öpürəm. Allah canı sağlığı versin. Xoş gəlmişsiniz. Bəlkə sizin bir ifanızla başlayaq. Buyurun. Xoş gəlmişsiniz. Bayramınız mübarək olsun. Siz bizim gibi gözəl bir mahnınız var. Onu həmişə mən çox sevirəm, dinləyirəm. İndi yadımdan çıxdı. Şey deyə verim. Gök qopsa tufan qaynan aynan. Amma bu günləri başqa bir ifana gəlmişim. Dinləyək. Onu da gələn efirədə dinləyərik. Xoş gəlmişsiniz. Buyurun. Thank you.
Təşəkkür Zahidə xanım Günəş. Günəş saçdınız. İfanızla bura Günəş saçdınız. Namik müəllim çox təşəkkür edirəm dəvətiniz üçün. Bir daha hər kəsi bayram münasibətlə təbrik edirəm. Sənan dostumuz başda olmaqdan hər vaxtı əziyyətimizi çəkir. Sənan qardaşımız da bizim. Var ol əzizim. Sizin ifalarınız çox gözəldir. Keçən dəfə bacınız qız da bu sözü verişdə idi. Bəli, təşəkkür edirəm. O da onda salamladıq sizi bilmək istəyirəm. Bilirəm, var olasınız. Xətrinizi çox istəyirəm amma Əzrailin yadından çıxasınız. Əzrailin yadına çıxasınız. Yox. Niyə? Yəni verişə çağırmam. İnan Allah nəsə olur da. Bir dənə keçən bir dostum var, deyir, artıq 5 ildir veriş gedir. Çox sağ ol. Mən də sağ ol. Deyir, oradan elə deyir. Deyirəm bəyəxşi, sən bir zəhv vurub mənə dedim ki, qardaş, verişə xeyirli olsun. Mən deyim ki, hə, bu mən da var. Mən yazmışam Instagramdakı xeyirli olsun dəfələrlə. Üzr istəyirəm. Yox, əstəvrullah. Həftədə bir dəfə çağıracağam sizi. Gözünüzdə yeriniz var. Tək ki sizin uğurlarınız bol olsun. Mən dostlarımın uğuru bol olanda, zirvədə olanda mən sevinirəm ki, yaxşı ki belə. Zahidə xanımla biz illərdir tanışıq, məclislərdə həmişə bir-birimizə hörmətimiz var. Var olasın. Mərd dostum, mərd. Can, öpürəm. Sağ olun, buyurun, var olun. Əzim. Çox yeriniz. Sizin yerinizdir. Sağ olun, buyurun. Teşekkür ederim. Buyurun, mən istərdim ki, bizim bir xanım da var burada, onu da dinləyək. Bu gözəl ifadan sonra görə indi bu xanım. Mənim aktrisadır. Aktrisadır? Sən mi? Mənim yaddaşım zəifdir, da neyiniyim? Qoca kişiyəm də bala, mən neyiniyim də. Yaddaşım, mikrofon var orada. Hə. Harada düşmüşük biz? Ölü yerində zat da? Ölü yerində biz düşməmişik, məclisdə düşmüşük. Abam, toy yoxdur. Da, indi Aymelim, indi yoxdur. 2 il bundan öncə biz dəfələrlə düşmüşük məclislərdə. Və bu günlərimdə, siz bu günlərimi qoymasınız ki, mən nəsə deyim, siz mənə o dəqiqə qabağlasın. Mən buradan bütün müsəlmanlarımızı təbrik edirəm. Və Ramazan bayramlarını təbrik edirəm. Burada əhləşən bütün musiqiçi dostlarımızı, qonaqlarımızı, hər birini salamlayıram. Gəlsin mahnımız. Oo. Bəli, bəs necə? Buyur, yaxşı, buyur. Əsəbləş. Bu görürsüz. Belə bax bizim belə xanımlarımız da var. Gözəldir, gözəldir, uğurlar. Dinləyək. Mahnı nəsə deyir, biraz yoldadır. Yolda gəzin. Gələsə ev yoxdur. Bu mahnı Sənan, sən yaxşı, o hazırlaşana qədər bizim ziyalımız burdadırsa mən istərdim ki Zahidə xanım, bilirsiniz ki, o xalq həmişə xoşbəxtdir ki, onun dəyərli ziyalıları var. Əlbəttə, bəli. Fərq etməz, istər incəsənət sahəsində, istər həkimlərimiz. Yəni, dad yarımçıq əlinə. Bax, oxuduz, zövq aldıq. Amma birdən də elə müğənnilərimiz var, elə insanlar var ki, elə aktyorlarımız var, Novruz müəllim, əməkdar artistimiz, dəyərli sənətçi. Valla, birdən deyirsən, abala, get başqa işlə məşğul ol da. Bu sənəti ləkələmə də. Yox, niyə bu sənətlə məşğul olsun, ha? Noruz müəllim. Demək də olmur indi artıq. Yox, mən deyirəm. Mən deyirəm. Üzünə deməsəm, deyirəm ki... Bəyək nədir, mərd dostum. Mən deyirəm ki, bax, mən arada oxuyurdum, bir dəfə Vüqar Əhməd mənə deyir ki, sən mənim canımı oxuma. Deyirəm, niyə? Deyirəm, Vüqar müəllim, mən uşaq vaxtı oxumuşam. Deyir, uşaq vaxtı oxumuşam, indi səsin yoxdur, oxuma. Ləzzət elədim mənə. Vüqar müəllim də sağ ol. Vüqar Əhməd bizim deyir ki, sənin oxuyursan, sən şeir deməyin, o ifan virtuozu deyir. Amma deyir arada ki, məsələn, birdən səsini işləmir, deyirəm, gərək bir gedəm ya qurbağa ilə müalicə alaq doktor, ya da zəli ilə. Səsini asar sizcə? Qurbağa asar mən. Qurbağa. Quzu kəsim sən, ay qurbağa. Zahidə xanımın aktrisalığı da var, ha. O bir filmdə mənim qızımı oynayır. Sağ ol. Təsadüfən bugün görürsünüz. Qızımı qaçırdırlar bunu. Qaçırdırlar. Mən bunu bilirəm. Bunun pastelində mən yatıram. Bunu göndərirəm öz pastelimə. Deyirəm sən ged orada yat. Mən bugün burada yatacağım. Bilirəm ki oradan düşəcəklər bunu qaçırtmağa. Qaçırtmışlar. Elə orada da tuturam. Yox, mən qaçırtmamıyorum. Sizin yanınızda qız qaçırtmamıyorlar. Noruz müəllim. Ona görə. Qartal ləqəbi, qartal. Bəs necə sevindim, gəldim, gördüm. Sağ ol, var ol Zahidə xanım. Əziz mənə əziz olan insanlar. Ne yaxşı ki. Sevədin doğru, hamısı. Gözəl insanlar. Bayram günü bizə əziz olan insanlar ifad olmalıdır. Herkes. Sağ ol, var ol. Dinləyək. Nailə Müslümova. Dinleyin. Yaklaşmayın yanına, sakın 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 ha. İnanmayın siz ona, az mı çektirdi bana. Sihir oldu bu dünya, aşkından ölse. İnanmayın sakın ha. Sakın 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 ha, yaklaşmayın yanına. Çektirdi bana sihir oldu bu dünya aşkından ölse inanmayın sakın ha sakın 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 ha yaklaşmayın yanına sakın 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 ha inanmayın siz ona az mı çektirdi bana sihir oldu bu dünya aşkından ölse inanmayın
mahnıdı. Çok, çok, çok. Ha? Sakınmak lazım olduğunu bildin mi? Görürse Namık deyirdim ben ölü yerin dokuyur. Ben deyirdim ölü yerin dokuyur. Yok, zarafatsa deyirəm. Toy yoktu da ona göre deyirəm. Toylar yoktu. Ehli okudu. Yaxşı okuyacaksın maşallah. Yok, yok gördüm belə nəsə belə edirsən. Ben dedim bu ne deyirəm oğlum ben. Neynəmək istəyirəm ben. Ara məsafə saxlamaq lazımdır. Uğurlar, bu bizim gənc istedadlı xanım Nailə Müslümovaydı. Təşəkkür bildirəm, uğurlarınız bol olsun. Zahidə xanım, illərdir sənətdəsiz. Bax, bu gənclərin məsəsini dinlərdiniz oxumağın. Nə məsəd görürsünüz bunlara? Gözəl oxuyur, maşallah. Səsi də gözəl. Özü də gözəl, səhnəyə də yaraşır. Zahidə xanım heç kəsin xətrinə dəymir. Hey, bir dəfə olsun onun haradasa... Allah Allah. Reklamlar dostlar, buna ben de satıramayacağım. Reklamlar, reklamlar. Güzel bir manada. Kim oxuyur bunu? Nizamir Rəmzi oxuyur. Allah rəhmət eləsin. Güzel söz ustası. Həqi keçmiş mahallara nə qədər qulaq assan. Heç nə yerini vermir. Bizim... Allah'a meşhur ki, indi qayıdırlar köyünə, retro mahallarına. Ama onlar da birisi görürsünüz ki, ürəyə yatmır da. Məsələyir oxuyurlar, ürək yoxdur. Ürək, səs var, ürək yoxdur. Bəsində də səs yoxdur, ürək var. Ha, amma o həqiqi mənadır. Bəzi yox, bilirsiz, bəzi oxuyanlar var ki, Noruz müəllim, yəni Zahidə xanım da və doktor da məsələn hər kəs də indi burada Siyavuş dostumuz da hər kəs. Bəzi oxuyan var ki, Allah balı oğlan Əşrəf ona rəhmət eləsin. Allah rəhmət eləsin. Bu boyda səslə bal oxuyurdu da bal həqiqi mənadır. Xalqın qəlbini oxumamış. Yəni elə ikinci bir oxuyan mən tanımıram. Bal oğlan yəni o səslə şipşir. Sabir Əliyə məsələn rəhmətliyin özü Allah rəhmət eləsin. Onlar olan əcdadı. Demirəmin özü. 83 yaşında, 82 yaşında öldü da. O rəhmətli ölməmişdən qabaq da hər zaman bizim verişimizdə oxuyurdu. 15 gün karantin oldu evdə. Evdə qaldı, ürəyi partladı, öldü yazıq kişi. Həmişə gəlirdi bura evə. Deyirdi, gülürdü, çox sağlam idi. Bu xəstəlikdən xəstəlik başımıza oynaşdı doğrudan. Bax indi görürsüz, teatrlar işləmir. Konsert salonları işləmir. Bu dəqiqə tamaşaçılar teatr adındadır. Mən akademik musiqili teatrın qocaman aktyoruyam. Allah ömür versin sizə. Hə. Deyim sizə bir 54 ildir mən o teatrda ya. Ay maşallah. Gəncliyimi orada qoymuşam. İnan ki darıxırıq. Tamaşaçı üçün darıxırıq. Tamaşaçı da aktyoru canlı görmək istəyir. Canlı tamaşaya baxmaq istəyir. O da nə qayraq? Allah bu karyonanın atasını ləyinət eləsin.
İnşallah geçseydi canımız kurtardı. Sıfırat dolup gelecek, toylarımızda başlayacak. Tamaşaçılar da olacak. Yoldadır. Her kedi. Allah aksın. Ama kedende hiç kes aparmasın. Arzumdur. Yok yok, daha pardığı besti. Valla gör nece sənətçilərimiz gitti. Arif Kuliyev kimi bir sənətkarımız. Sənətkarlar getdi. Sabir Əliyev kimi bir sənətkarımız. Baloğlan müəllim kimi. Getdi. Rəmiş müəllim, məsələn, ondan deyildi Rəmiş müəllim. Bizim teatrdan Ağaxan getdi, Məhərrəm getdi. Bədirzadə Məhərrəm rejissorumuz, Allah rəhmət eləsin. O getdi. Ta bəsdi. Bu yaxından bizim bir saz ifasımız var, Beybüt müəllim. Beybüt, ay sağ ol. O da rəhmətə getdi, Beybüt. Heyf. Hey, vallahi rahmet eylesin. Allah'a kurban olum. Ecel burada gelmişti de onlarınki. Bizim... Ama bundan sonra koy Allah halkımıza can sağlığı versin. Amin yarabbim. Bütün Azerbaycan halkına can sağlığı, firavan günler, hemşe gülüş dolu sevinçler arzuluyorum. Amin. İnşallah hamınızı akademik musikili tiyatrda gözlüyorum. İnşallah. İnşallah. Gelin yeni tamaşalarımıza bakın. Can. Güzel sənətkarlarımıza bakın. Bəli. Qartal sizi orada qarşılayacaq. Can Qartal. Öpürəm hamınızı. Dağ başında qartal idim. Qanadımdan yaralandım. Tuman aldı yollarımı, qatarımdan aralandım. Qartal o zirvədən belə düş belə. İnsanam zirvədə mən olmalıyam. Günəş yandıranda ana torpağı duman olmalıyam. Sən olmalıyam. Zirvədən salıbdı yolu babalar, fikri kamal ilə dolu babalar, müqəddəs yaşayıb ulu babalar, mən də fitnələrdən gen olmalıyam. Kədər toy gətirməz, düyün gətirməz, sükunat dünyaya bürün gətirməz, qəmgirli insana ağ gün gətirməz. Bəhmənəm elimdə, şən olmalıyam. Bəhmən vətən ona rəhmət. Bəhmənlə biz Kəlbəcərdə görüşmüşük. Torpağı sən yaşa, çox uşarlığınız var idi belə. Görüşmüşük, biz cavanıdıq. Allah rəhməti Arif Quliyevindən ora getdik konsertə, böyük konsert. Dədə Şəmşiri də orada görüşdük. O da konsertimizə gəldi. Dədə Şəmşiri görmüşsünüz. Ha, Allah rəhmət eləsin. Gəldi konsertimizə. O Sovetlər dönəmində idi, oranın birinci katibə vaxt. Brigadiyə də gəldi oradan sonra. Neydi onun? Neyse. Çok orada görüştüm onu. Onunla, Arif'le. Ama Behmen'le şekilimiz de var. Biz şeydim. İnşallah. Gelen efere de getirelim. Behmen Məllim'in kardeşi İlyas Məllim. Keçen defa Sücayet'in oğlu, Sücayet Rəhmet'in oğlu. Ali olsun. Məllim. Ali. Ali Qurbanov. Ulan hamısı Allah rəhmet eylesin. Dahilərimiz idi. Oğlu, keçən Bəhmən müəllim qardaşı zəng vurmuşdu mənə, İlyas müəllim, Gəncədə yaşayır. Hər ifədə deyirəm, deyir, sağ ol ki, sən hər zaman Bəhmən vətən onun şeyi deyirsən. Keçən əvvəl Sucayət, Azərin oğlu qardaşımız mənə zəng vurdu, təşəkkürünü bildirdi ki, hər ifədə sən Sucayət Kəlbəcərin şeirlərini deyirsən, minnətdarını bildirəm. Təbii ki, bizim borcumuzdur ki, o belə gözəl şairlərimizi, sənətkarlarımızı yad etmək. Buyurun, söz sizlərdir bizim ziyalımız Afər müəllim. Afər müəllim, siz tarix şünassınız həm də. Mən bir tarixi çox gözəl oxuyursunuz, bilirəm. Bu, hər zaman bir çox millətlər bizim soyqırımı qəbul elədilər. Əslində bayram günü istəmə, amma bir tarixi kimi sual. Amma bəzi millətlər var ki, qəbul etmirlər bunu. Onların savadı qışqırıb, yoxsa onlar dünya görmürmü, yoxsa onlar dünyanı dərk etmirlərmi, yoxsa onların da erməni pərəstlərmi? Bu barədə nə deyə bilərsiniz, qısa da olsa? Çox sağ olun, Nami müəllim. Bilirsiniz, bu soyqırım məsələsi həqiqətən də illərdir ki, uzun illərdir ki, belə deyərdim, 1914-18-ci illərdə Birinci Dünya Müharibəsi olandan sonra bu soyqırım məsələsi, demək olar ki, hər il erməni soyqırım məsələsi, erməni lobbisi, ermənilər bunu hər vaxt qabardıblar. Və bunun... Mən belə deyərdim ki, bir çox dövlətlər vardır ki, orada erməni lobbiləri həddindən artıq güclüdürlər. Və erməni lobbisinin təsiri altında da bir çox dövlətlər olmayan erməni soyqırımını qəbul ediblər. Bunlardan mən deyərdim ki, Avropada Fransa kimi dövlət, hansı ki Fransada erməni lobbisi çox güclüdür. Və Belçika, Hollandiya, oradan İtaliya, hətta Vatikan kimi kiçik bir dövlət də belə deyək, İtaliyada yerləşir. Onlar da qəbul ediblər.
Slovakiya qəbul edibdi, Bolqaristan qəbul edibdi, Yunanistan qəbul edibdi, Rusiya qəbul edibdi və ən nəhayət bu yaxınlarda bizim hamımıza bilir ki, aprel ayının 24-də Amerikanın prezidenti Joe Biden də ilk dəfə olaraq Amerika prezidentləri arasında ilk dəfə soyqırım sözünü dilinə gətirdi. İndiyana kimi bütün Amerika prezidentləri soyqırım sözünü dilinə gətirmə, çünki bilirlər ki, Türkiyə NATO-nun üzvüdür, bunlarla ittifaqdadır. Bu Türkiyədə münasibətləri pisləşdirməməyə görə dedilər ki, dəhşətli faciə baş verib. Yəni termini belə qoyurdular. Amma çox təəssüflər olsun ki, Amerikan prezidenti Joe Biden soyqırım sözünü aprelin 24-də dilinə gətirdi və bunu belə deyərdim ki, ermənilər belə deyim ki, bayram etdilər ki, nəhayət ki, istədiklərini qəbul etdirdilər. Amma bu nə dərəcədə düzgündür bu soyqırım, bu dövlətlər ki, mən saydım ki, qəbul ediblər. Hətta Uruguay, Argentina, Haiti kimi dövlətlər də qəbul ediblər. Yəni, söhbət nədən gedir? 1951-ci ildə soyqırım sözü ilk dəfə BMT-nin baş məclisində qəbul olunub. Yəni soyqırım termini ilk dəfə 1951-ci ildə qəbul olunubdur. Amma bu erməni soyqırım məsələsi Osmanlı İmperiyası vaxtında, hansı ki Birinci Dünya var, 1915-ci ildə. Burada bunlar deyirlər ki, 1915-ci ildə güya milyon yarım Türkiyə, Osmanlı İmperiyası, güya milyon yarım erməni qırıb. Amma əslində, milyon yarım heç o vaxtda onların sayı yox idi. 1 milyon 200 min cəmisi erməni vardı. Osmanlı İmperiyası da bilirsiniz, böyük dövlət idi. Ora Suriyada daxil idi, İraqda daxil idi, Şimali Afrika dövlətləri də daxil idi. Bütün yaxın şərqə, Livanda daxil, yaxın şərqə hamısı daxil idi. Bunlar tam ağ yalan deyirlər. Yəni soyqırım 1900 sözü 51-ci ildə qəbul olunub və Amerikanın Joe Biden dilinə gətirdi ki, soyqırım olubdur. Bunun heç bir hüquqi əsası yoxdur. Və buna görə də Türkiyə dövləti bilir ki, hamımız bilir ki, iqtisadi cəhətdən çox güclüdür. Eyni zamanda bilir ki, hamımız bilir ki, bunu da mən istəyirəm deyin bilsinlər. Yəni, mərhum Türkiyənin prezidenti Turgut Özal'ın vaxtında Türkiyə böyük iqtisadi sıraşə nail oldu. Və indiki çox hörmətli Türkiyənin prezidenti Erdoğan'ın vaxtında isə həm o iqtisadi sıraşı daha da möhkəmləndirdi. Eyni zamanda Türkiyənin hərbi qüdrətini daha da gücləndirdi. Buna görə də bildirmək istəyirəm ki, Türkiyə artıq böyük bir dövlətdir və eyni zamanda nüfuza, sözə sahib olan bir dövlətdir və Türkiyəsiz heç bir geosiyasi məkanda heç bir qərar qəbul oluna bilməz. Və buna görə də mən deyərdim ki, bizim Türkiyənin hörmətli prezidenti Rəcəb Tayyip Erdoğan dəfələrlə ermənilərə müraciət edib ki, gəlin biz soyqırım məsələsi demirsinizmi ki olub? Gəlin arxivlərimizi açaq və gəlin bunu biz siyasiləşdirməyək. İndi siyasiləşdirməyək. Siyasiləşdirməyək. Çünki bu tarixi bir bu tarixdir və Erdoğan müraciət elədi ki, gəlin biz öz arxivlərimizdə açaq. Ermənistan, sən də buyur öz arxivini aç. Eyni zamanda Fransa və Rusiyada müraciət, siz də öz arxivlərinizi açın. Və qoyun bununla tarixçilər məşğul olsunlar. Bunu siyasiləşdirməyə ehtiyac yoxdur. Əgər sizin qarşınızda başqa bir məqsəd qoymamısınızsa da Türkiyəyə qarşı, gəlin tarixçilər məşğul olsun. Amma çox təəssüf olsun ki, ermənilər özlərinin arxivlərini açmadılar. Çünki onlar arxivləri açsaydılar, həmin arxivdən görünəcəydi ki, eyni zamanda Fransanın, Türkiyənin və Rusiyanın arxivi açılsaydı, görünəcəydi ki, əslində erməni soyqırımı türklər erməni soyqırımı törətməyiblər və bunun müqabilində isə əslində orada yaşayan, Ermənistanda yaşayan ermənilər daha çox türkləri soyqırma məruz qoyublar. Buna görə onlar açmadılar əmin arxivi. Çox təəssüf olsun. Bir gün danışar o baxar. İnşallah bircə kəlmə sözümü yekunlaşdıram Naim müəllim. Burada siyasi məqam nədir burada? Nəyə görə, bayaq siz sual verdiniz ki, nə üçün bu dövlətlər erməni soyqırım məsələsini qəbul ediblər? Ən birincisi, həmin bu Avropa dövlətləri istəmirlər ki,
Türkiye Avrupa Birliği'ne dahil olsun. Siz bilirsiniz ki uzun illerdeki Türkiye çok çalışır ki Avrupa Birliği'ne dahil olsun. Ama bunu çok büyük bu devletlerin, Avrupa devletlerin mukavemetiyle rastlaşırlar. Çünkü niye? Türkiye Avrupa Birliği'ne kabul olsa çok güçlü bir güçlü olan Türkiye olsa da daha da güclenecektir. Ve hemen devletler özlerinin siyasetini Türkiye'de ve yakın şartta özlerini yeritmeyene Türkiye özü manesili tör edecek. Öz siyasetler, öz siyasetlerini güdmeye. Ve buna göre de demeli bunlar Türkiye her vecinden manevi törediler. Ermeni soygurun meselesi indiyene kadar ona göre bunlar kabul edibler ve her yıl bunu kaldırırlar ki Türkiye tesir etsinler, Türkiye öz siyasetini yürütebilmesin serbest surette. Her vakit hemen Ermeni soygurun meselesini kabardırlar ki Türkiye'ni Avrupa Birliği'ne dahil etmesinler ve Türkiye'ni daim tesir altında saklasınlar. Bak budur. Mesela mevzu budur. Teşekkür bildirem. Ben elə bildim siz sifte deyirken bizim soygırım var da 31 soygırım. Ben elə bildim onunla danışmak istəyirsiniz. Ona göre bayağı. Bak Hocalı soygırım mı? Bütün beşeriyetin gözü karşısında oldu. Niye ben göre, ona göre ben elə başa düştüm. Avrupa değil, Amerika kabul edir mi? Amerika bilmir. Fransa bilmir. Ben onu bəxtirdim ki nəhayət ki Amerika bunu kabul elədi mi? Fransa bunu kabul elədi mi? Bu ermənilərin soyqırımını. Diye biz onlara soyqırım eləmişik. Nami müəllim, çox təəssüflər olsun ki 1914-18'inde olan kısa diyelim. Yani o vakti meselenin niyeti olur ki kaldırabilirler ama muasir zamanda olan Xocalı soyqırımını bunlar kabul etmirler. Teşekkür. Bizim var olun dostum, var olun. Bir Zahidə Günəşdən bizim əzimizdən bir ifa dinləyək. Var ol. Var ol əzim. Afer müəllim, təşəkkürümü bildirirəm. Düzdür. Təbii ki mən özümü siyasətdə görmürəm. O baxımdan siyasət danışanda mən özümü görmürəm orada. O baxımdan mən siyaset insanı deyiləm. Mən aşığam. Aparıcıyam. Xoş ovqat aparıram. Hə, yox, yox. Tarixi hər kəs bilməli. Tariximizdə bilməli. O baxımdan mən hansı ki o sahədə hiç danışmaq istəmirəm. Çünki bilirsiniz necədir. Amma hər zaman erməniləri ləhnət deyir. Lənətə gəlsinlər. Allah onları lənət eləsin. Çünki o bizim hər zaman düşmənimizdir. Bu həmişə belə olur. Allah bizim türkləri qorusun. Bütün dünya müsəlmanlarını qorusun. Hər kəsin Ramazan bayramını təbrik edək. Tanrım türkü qorusun. Və təbrik edirik. Bir daha təbii ki istərdim elə. Hər kəsin şərəfinə səslənsin. Yenə də öz mahnılarıma müraciət edirəm. Hə. Sevilən bir mahnımdır. Dinləyək. Son zamanların sevilən bir mahnısıdır. Ömür. Ömür. Bu sevginin adını qoyaq ömür. Ömür. Hə, ömür. Bu sevginin adını qoyaq ömür. Görək inşallah. Dinləyək. Thank you.
necədir? Canına quzu kəsərəm. Mən biraz tənqidçi aşığım da. Bax, xoşum da gəlir ki, bax görürsüz özüm açıq bayaq etiraf elədim ki, indi məsələn ziyalımız danışırdı, dedim ki mən siyasət insanı deyiləm. Açıq etiraf edirəm də. Yəni orada özümü görmürəm. Bəli. Amma bu sahədə özümü çox peşəkar görürəm və kimin səsi nədir, kimin nöqtəsinə qədər, vergül nə qədər, harda nə səhvi var bunu görürəm və deyirəm. Bəli. Sizin səsinizdə yaxına çəkil görəm mən kameraman. Nəsəl. Rejissor. Bu xanımın səsində bir qeyri-adi bir şirinlik var. Ha? Canlı bir tam səmimi deyirəm. Fərqli bir səsdir. Daha səs var ki, səs var ki, adam beynini yorur. Amma sizin səsinizdə elə bil ki, necə ki uşaq anasından olanda anası onu layla deyir. Ana laylasından gözəl. Mən ona bənzədərəm sizin səsinizi. Yəni ana laylasından gözəl bir layla varmı? Yoxdur. Sayların şəlaləsi. Gözəl rəyüzə qurban olum. Var olsun gözəl rəyüz. Siz necə? Gözəl qaldım. Öpürəm sizi. Çox sağ olun. Bayramınız mübarək olsun. Yaxşı ki varsınız. Var eləsin. Buyurun əyləşin. Dostlar, biz sabah sənin ulduzun yarışmamız, 14 yarışmamızın artıq sabah açılışıdır. Musiqiçilər biraz ansamblı çoxaldın, belə olmaz. Min ansambl yox, böyük ansambl. Yarışmadır, Faris, diqqətin. Əziz qardaş, sabah sənin ulduzun yarışmamızın yeni səslər, yeni avazlar. 7 köklə sazı yarışması etmişəm. 14 sabah sənin ulduzun yarışması 5 ildə. Artıq 22 layihə müəllifiyəm. Özümü də biraz tərifləyim. Özü sponsorsuz. Əziyyət özü. O veriliş çox gözəl verilişdir. Mən ona baxıram. Aləli baxıram, ha, doğrudan. Mən əvvəl elə bildim o verilişdir. Yox. Yox, o veriliş deyil. Bu veriliş xoş ovqatdır. Çalışırıq ki... Gənclərə dəstək olursunuz. Ən gözəl savabdır. Çox gözəl gənclər üzə çıxartmaq filan eləmək. Bu savab da Allah tərəfindən də bu. Var onun. Bax, Nofər Süleymanovun oğlunu mən efirə çıxartdım keçən dəfə. Rəvan Nofər oğlunu. İnan Allah. Baxdınız, o iki dəfə çıxartdım efirə. Artıq YouTube kanalında 1 milyon izləyici. Mənim dünən müğənnilərin 5 günə 1 milyon izləyici. Rusiya, bəli. Dünyanın o yeri yoxdur ki, orada mənə Zəfrov təşəkkür etməsinlər ona görə. O artıq bizim kanalda yetişdi. Lider TV rəhbəri sağ olsun. Mən sağ olun. Bizim komandamı sağ olsun ki, elə istedadları biz çıxardırıq, dəstək oluruq. Seyfəddin doktor, əzizim. Gözəl insan. Gözəl gününüz olsun. Mənim dəyərli dostum. Sağ olun, Amit mənim. Bu qurt xəstəlikləri var da bilirsiniz. İnsanlar var, şov biznesdə qurt daha çoxdur. Paxıllar, qurtlu insanlar çoxdur. Amma bir də var ki, hansı ki o birisi qurtlar da. Yəni indi o insan yaşayırsa meyvədən də qurt keçir. Paxıllar, bir ancaq mən qazanım, mən oxuyum, mən belə, olmaz. Bu dəqiqə çoxdur, Namik mənim, çox sağ ol. Büyünün aktual problemidir, çünki artıq yazdır, uşaqlar torpaqla kontakt olurlar, insanlar göy-göyərti, meyvə-tərəvəzin qəbulu artır və bundan da qədər təbii ki, qurt xəstəliklərinin yoluxması da artır. Ona görə də valideynlər özü də faiz etibarilə birinci yerdədir. Yəni, dünyada və Azərbaycanda da onun kimi çox böyük bir rəqəm deməyə də adam utanır. Çünki insanlar gözləmirlər. Adicə göy-göyərtinin axşam suya qoyub, meyvəni suya qoyub üzərinə bir-iki xörək qaşığı alma sirkəsi atmaqla bu problemi həll eləmək olar. Bunu eləmirlər, oradan götürür, bəli, suyun altında tutur və yeyil, stolun üstə qoyur, yeyirlər. Son nəticədə nə olur? O yumurtalar keçir daxilə, və bir yumurta kifayət edir. Və o bir yumurtadan yaranan sonra entrebioz bir gecədə 10-12 min yumurta tökür. Asqari də 80-130 min yumurta tökür. Eləcə də lentvari qurt, yəni kəpənək qurdu 12 min. Və bu nəticədə də nə olur? Bu uşaqların yaddaşı pozulur, sağlamlığı pozulur, dəridə səpkilər yaranır, gecə yata bilmirlər, narahat olurlar, oturacağın ağzında qaşınma olur. Və iştah olmur səhər-səhər şu an günün birinci yarısında. Və eyni zamanda yaddaşsız olurlar, əsəbi gərgin olurlar və sonra da gedir analar aptekdən zəhəri tabletkaları alır, verir, bir ay sakitləşir qurt, yenidən başlayır. İndi bizim fərqimiz nədir? Niyə bizdə bu effekt verir, Namik müəllim? Biz deyirik ki, elə qurt var ki, ailəvi qurtdur. Ailəvi qurtdursa, o tamamilə ailədə təmizlənmə getməlidir. Əgər uşaq təmizlədin, getdi atasının, anasının yatağına girdisə bu körpək uşaq, təbii ki, yenidən yoluxacaq. Və eyni zamanda təbii ki, bizim bu qurt xəstəliklərinə əlaqədar verdiyimiz hər dəfə deyirik ki, ay döşəyi, acı yovşan, tərxun və eyni zamanda gecikən dəmləməsi, nar qabının dəmləməsi çox gözəl effekt verir. Və bundan başqa da indi biz hər dəfə siz də deyirsiniz, miqren xəstəliklərinin baş ağrısının dünyada müalicəsi yalnız bizdədir.
Çünkü onun iğne dermanla müalicəsi yoxdur dünyada. Məndə də var da miqrenə çəkildi. Sağlıq olsun. Mən doktor, sizdən çox sağ olun istəyirəm. Sözü kəsərəm. Buyurun. Allah sizə can sağ versin. 070 236 11 11 050 635 0422 sizin sözünüzü nəvənərinizin toyunda inşallah. Çox sağ olun istəyirəm sizdən. Şuşa canlı bağlantı olmalıdır. Gözəl. Hə. Gözəl. O baxımdan biz orada hamımız yəni bilirsiniz ki, yəni o baxımdan gözəl. Əziz tamaşaçılar müraciət edə bilərsiniz bizim dəyərli doktorumuzun efir boyu nömrəsi gedir. Gələn həftə 2 dəfə bizim verişimizdə qonaq olarsınız. Öpürəm sizi, çox sağ olun istəyirəm sizdən ki, sözünüzü kəsdim çünki bu elə bir işdir. Bəli. Sizə təşəkkür. Novruz müəllim, dəyər Arif müəllim, Zahidə xanım, qonaqlar, var olun hər biriniz. Sağollaşırıq sizlə. İndi bağlantı olacaq Şuşadan. Gözəl.